Mən düşünürəm ki, çox önəmli, böyük əhəmiyyəti olan bir forumdur. Bilirsiniz, indi bütün ölkələr diasporalarının qüvvətindən istifadə etməyə çalışırlar. Onları ölkənin bir çox sahələrinin strateji inkişafına, əlbəttə diasporanın o ən güclü potensiallı insanlarını, simalarını cəlb etməyə çalışırlar. Bir çox ölkələrin nümunəsində bunu görmək olar. Və Azərbaycanda bu fəaliyyətin əsası əlbəttə Ulu Öndər tərəfindən qoyulub. O, diasporanı toplamağa, Azərbaycanın maraqlarına xidmət etmək üçün onları bir yerə toplamağa, çağırmağa və s. cəhd elədi və bu işin əsasını qoydu. Mən çox şadam ki, bu davam olur bugün. Bugün artıq diasporamız daha təşkil olunmuşdu. Tək ümumi diaspora yox, müxtəlif sahələrdə fəaliyyət göstərən insanların bir birliyi yaranır və bugün alimlərin, mütəxəssislərin bir yerə yığışıb bu məsələləri müzakirə etməsi çox faydalıdır. Universitet təmsilçisi olaraq mən buna çox böyük qiymət verirəm və düşünürəm ki, faydası olacaq. Bizim əlaqələrimiz yaranır, biz bir-birimizi tanıyırıq. Bu panellər zamanı birgə işlərin müzakirəsi gedir, istiqamətləri barədə danışırıq, təkliflər olur maraqlı və əlbəttə ki, bunların faydası çox olacaq. Mən düşünürəm ki, həm Azərbaycanın ali təhsilinin, həm elminin xeyrinə keçirilən çox mühüm bir tədbirdir. Siz də sağ olun.